İstersen gel, geleceğim bahçe Allah korusun. Derdim Milan Polat, keş gelirsen her bir değişim bilirim ağırdı. Bir de ben bir şey olur, tek ilhamın üstüne düşer. Şəhid olub və mən onunla fəxr edirəm şəhid olduğuna görə. Can qardaşım, yaralı qardaşım. Qardaşım üçün darıxmışam, belə deyim. Kəş ki, ayın 10-da zəng eləyəndə, kəş ki, biraz çox qalıb saxlayardım onun telefonda. Səsi hələ qulağımda da, o yorğun səsi. İgidə savaş bayram da deyirlər. Amma bəzən bu bayram gözü yolda qalanların ürəyində yazda olur. Qəbələnin Vəndam kəndindəyik. Şəhid general-mayor Polad Həşimov üçün ağlayan təkcə insanlar deyil, təbiət də kədərini belə ifadə edir. Bu gecə də olsun, rəhmətli bu evdə gecələməyib. Yəni, burada gecələməsi onun cəbhə xəttindən gətirən nəşi olub. Gecə çox rahat yatıb ağır oyandım sən demə. Qisməti belə imiş, yazısı belə imiş. Bilməm bana, heç sürə barışa bilməm. Hey, fikirləşirəm, gecədə fikirləşirəm. Dururum, gəzirəm bu evlərdə, yenə fikirləşirəm, yenə gəlirəm. Bəlkə gecə ərzində 50 dəfə gəlirəm o şəkilin qabağına. Polat, nə oldu, niyə belə oldu, nədən oldu? Mənə cavab vermirəm. Bir ana oyanıb, qoxlayacaq oğlunun paltarını. Bir ata oyanıb, yaşamaq özünə çox biləcək. Bizlər oyananda qorxuram ki, çox gec olacaq, çox gec olacaq. Uşaqdan böyüyə hər kəs ayaqda şəhidinin yolunu gözləyirdi. Heç kəs bu sarsıdıcı xəbərlə barışmaq istəmirdi. Qürur duyduğumuz qədər acımız da dərin oldu. Qardaşımı itirmişəm. Siz generalınızı itirmişsiniz, mən qardaşımı itirmişəm. Çox böyük bir itkidir. Siz tarixə belə insanlar çox az gəlir. O da bu insanlardan biri idi. Yəni, bilmirəm, Azərbaycan tarixinə bir də belə bir general gələ bilərmi, bilməzmi? Bilmirəm, bəlkə də örnək oldu çoxlarına, bir gecənin içində tarix oldu, əfsanə oldu. Bilmirəm, yəni çox ağırdı, çox. Mən fikirlərimi ifadə edə bilmirəm, nə düşündüklərimi, bəlkə ifadə edə bilmirəm, sizə çox çətindir danışmaq. Amma çox ağırdı, yəni mən... Çox artıq çətindir, çox çətindir, çox çətindir. Kəş belə olmayıydı, kəş yaralanıydı, bir keç olmayıydı, bir qol olmayıydı. Amma balaların üstündə sağlayın.
idi. Balaları biraz böyük idi. Heç olmasa birin insta girən vaxtında olsa görərdi. Atam bir dəfə mənə demişdi ki, həyatı monoton yaşamaq lazımdır. Yəni, kifayət qədər sadə olun. Heç vaxt əlinizdə olandan artığına can atmayın. Çalışın, oxuyun. Bacardığımız qədər oxuyun. Onda hər şey yoluna gələcək, düzələcək. Hər dəfə mənə qucaqlayırdı, sevgisini bildirirdi. Həmişə mənə deyirdi ki, çay elə mənə. Həmişə məndən istəyirdi çaya. Başqasından istəmirdi. Sözündən dönməzliyi, güclü iradə, məqsədyönlülük və vətən, torpaq sevgisi kimi keyfiyyətlər balaca yaşlarından Polad Həşimovda təzahür edir. Bir dəfə bir posta yol çəkdirmişdi. O post çətin idi. Ancaq dumanda işləmək lazım idi orada ki, düşmən görməsin. Çox yaxın məsafə idi. 8 kamaz odun yüklətdirib yola salmışdı və özü də arxalarından getmişdi. Gedib görür ki, maşınlar hamısı dayanıb gizli yerdə, heç kim getmir. Onu o çatana qədər də sürücülər bir araya söz qoyublar ki, keçməyək. Yəni, bura həqiqətən təhlükəlidir, duman da yoxdur. Gəlib soruşub ki, niyə keçməmsiniz? Hiss eləmişdi ki, niyə keçməməklərin. Birinci maşına oturub sürücüyə demişdi ki, mən yıxılana qədər sən sür. Bu şəxs öz aldığı aylıq məvacibi ilə gedirdi əskərlər üçün hər şey alırdı. Misal üçün, posta hansısa bir nəsə bir çatışmazlıq varsa, gedirdi, misal üçün, əskər bildirirdi ki, misal üçün, dərdini açırdı ki, misal üçün, filan şeyimiz çatmır posta. Təcili olaraq öz cibindəki pulundan, öz maaşından alıb gətirib təmin edirdi onları. Onu sevdiyimizi, onun etdiyi yaxşılıqları ona deyəndə deyirdi, yox, mən heç nə eləməmişəm. Yəni, həqiqətən mən bunun şahidiyəm. Şəxsən biz nəsə ondan bir şey xahiş eləyəndə o işi sevərək eləyirdi, çox mükəmməl. Yəni, yerinə yetirəndən sonra o bizi sanki biz ona borçlu yox, o bizə borçlu qalırdı. Bu insan yaxşılıq etməkdən heç doymurdu. Aprel döyüşlərində ona ev bağışlayıblar, o da götürüb onu bağışlayıb bir şəhid qiləsin. Mən ona dedim, abala özün kirada qalışsan. Dedim, mən uşaqlarımın atası var, işləyir, gətirir, yedirirəm onlara, qazanıram, gətirirəm, yedirirəm. İnsanlara verilən adlar həm də onların taleyinə təsir edir. Ailənin üçüncü övladı olan Poladın ad seçimi də təsadüfü olmayıb. Səmayə ana 1975-ci ilin yanvar ayını belə xatırlayır. Bir həftə o biri əmsin, bu əmsin yığıb topalayıb Polatçın ad qoymayıb. Polatçın o birini dedi, yox, bu birini dedi, yox, o birini dedi, yox. Babası sonra dedi, sözdən ad qoyun olmaz, özüm qoyacağım onun adı. Nədir? Onun adı mən Polat qoyacağım, nasıl? Bizim aramızda cəmisi 2 yaş fərq olub. Tahituş olmuşuq, belə deyim. Bir dəfə dərsdən gəlirdik, bizə məsələn, anam, atam çalışırdı var. Deyirdi ki, gəlin dərsdən dərslərimizi oxuyun, evdən bayra çıxmayın, deyirdilər bizə. Biz qalırdıq evdə, o qalmırdı, evdə qala bilmirdi. Deyir, mən gedirəm həyətə. Deyirdi, yox olmaq, getməyəcəksən. Nə qədər elə qoymurduq onu, yaxşı, yaxşı getməyəcəm, deyirdi. Sonra çıxdı balkona, onda bu evin arxa tərəfindəki balkon açıq idi. Çıxdı balkona, çağırdı, böyük bacımı çağırdı, Arzu gəl, bura sənə bir şey göstərəcəm. Arzu getdi, Arzusa 11-12 yaşlarında vardı belə. Arzu çıxdı balkona, sonra belə bir xarakter də vardı ki, başına toplaya bilirdi də uşaqları. Sonra məni çağırdı, İlhamı da çağırdı, dördümüz də çıxdıq balkona, nəyisə başladı orada baxmağa, gülməyə, danışmağa, belə filan. Bizim başımız qarışanda bir də döndük ki, Polad yoxdur. Belə baxdıq, Polad axı indi yanımızdaydı, harada da yoxdur. Bir də baxırıq ki, küçə ilə gedir, uşaqlar oynayan yerə gedir bu. Biz axı, bizə tapşırıblar, evdən çıxmayın, bu hara gedir belə. Gedir, çağırırıq, çağırırıq, heç arxaya da baxmır. İndi istəyirik ki, girək evə, gedək onu geri qaytaraq da. Gördü evin qapısını, mətbəxin qapısını, evin içəri tərəfindən bağlayıb. Bağlayıb ki, bunu tutub saxlamayıq. Nə qədər çağırırıq, gəlmir evə. Biz də qalmışıq, üçümüz də balkonda.
bizi gözləyir açıqsız balkonda. Sonra 5-ci mərtəbədə bizim qonşumuz var idi. Rəhmətli, o gəldi qapı qonşunun evinə, keçdi oradan biz onların balkonuna, oradan bizim balkona qapının cəftəsini qırdı, çıxartdı bizi evə. Amma məsələn sonra axşam anam gəlişdən gələndə biz onlara demədik Polad bir şey, belə bir şey eləyib. Xeyirxah əməlləri ilə dillərə dastan olan general hələ kiçik yaşlarından ailəsinə də dəstək idi. Çox cəfa keçmiş uşaqlar olublar. Daşı gedirdilər, bağ yerimiz var idi ora. İqrağız adlı heli hasar da öyle idi. Qaranlığa kimi orada işləyirdilər. O bir qardaşının bir yerdə axşam gəlində qaranlığa düşürlərdi. Daşı bir dəfə düşüblər qaranlığa, bir nəfər bir yaxşıdan mindirib maşından gətirib onları şəhərə. Birlikdə mənə yemək də hazırlayırdı. Mən xəstələnəndə hətta mənə çay da dəmləyirdi, isti şorba da pişirirdi. Çox qayğı keşiydi əslində. Evdə hər bir şeyə özü nəzarət eləyirdi. Bir zamanlar üzlərini güldürən poladlı xatirələr bugün onun yoxluğu ilə ürəklərdə dağdı. Dünyasını dəyişəndən sonra belə cənab general xeyir əməllərindən qalmır. 29 illik həsrətdən sonra sinif yoldaşları, müəllimlər Polad deyib elə öz siniflərində 29-cu otaqda toplandılar. Bircə yeri görünən var idi. O da gəlmədi. Bəzən sinifin bəzi zəif uşaqları olanda, yoxlama yazanda deyirdim ki, məsələn, Polad eləyirdi, sırazı dayanırdı, mən dəftəri götürən kimi də eləcə kömək eləyirdi, sakitcə uşaqlara mən onu hiss eləmirdim. Savadlı, həm savadlı idi, çox savadlı idi. Yəni, açıqın deyək ki, yəni, ondan çox köçürdürdük, ondan çox bilgilər alırdıq. Kömək etmək istəyi çox idi bu uşaqda, həmişə mənimlə. Biz o vaxt yeməkxanaya gedirdik. Yeməkxanada uşaqlara pulsuz yeməklər verilirdi. Yeməkxana işçisi çatdırmırdı, mən də kömək eləyirdim. Bu vaxt Polad da mənə yaxınlaşırdı, müəllimə mən də kömək eləyim. O da götürürdü o verilən çörəkdən, qaşıqdan, boşqabdan kömək eləyirdi. Bəzi uşaqların əksəriyyətindən seçilən xüsusi keyfiyyətlərinə görə hamıdan seçilir və diqqəti cəlb edirdi. Əsasən də onun həddindən artıq səmimi və sadəli idi. Bu partada oturmuşuq. Bu partada həm necə deyim, çətin günlərimiz də olub, güllər üzlü günlərimiz də olub. Polad yoxlama gələndə bizə həmişə sinifimizə sevinirdi ki, Polad var, üzümüzə ağ edəcək. Məğlubiyyətlə heç vaxt barışmazdı. Həmişə istəyərdi ki, qalib olsun, qalib gəlsin. Onun sayəsində, onun inadkarlığın nəticəsində biz həmişə qalib gəlirdi. Futbol yarışlarında, basketbol yarışlarında. Qonşuların gördük, bəs nədir bu? Bu nədən söz söhbətdən aqsaldı. Dedi, bəs xəbərin yoxdur, şəhidlər gətirilir Sumqayıta. Dedilər, aralarında general da var. Sıraca elə bir ki, intuisiya məni aldatmadı. Deyim, Sumqayıta yalnız və yalnız bir dənə general var, o da Həşimə Poladdır. Yəqin ki, odur. Bizim iki sinif yoldaşımız vardı. Mənə olar dedilər səhər tezdəndən, ağlaya-ağlaya. İnandırım sizi, heç inanmadım. Sonradan İskəndər, İmam Quliyev İskəndər dedi ki, bir də dəqiqləşdirim. O şey artıq dəqiqləşdirənə qədər da bütün Azərbaycan bilir. İti zəkası və yüksək qavrama qabiliyyəti onu hər kəsdən fərqləndirirdi. Elə məhz buna görə də müəllimləri, ailəsi Poladı hüquqşünas olaraq görmək istəyirdilər.
Lakin artıq gec idi. Polad Həşimov qərarını vermişdi. Deyirdim ki, Polad, gəl bəlkə həkim olasın. Sənin savadın güclüdür, riyazi biliyin yaxşıdır. Deyirdi, yox müəllim, mən olmayacağım həkim deyir. Mən olacağım, gedəcəm, hərbiyə gedəcəm. Sonra, ondan sonra daha heç nə demədim. Gördüm ki, bu öz sözünün üstündə durur. Rəhmətli Habil müəllim də ona nəsə demişdi. O sözünüz mənə də demədi. Dedi, yox, mən gedəcəm hərbiyə. Onu mən hazırladırdım ki, hüquq oxusun. Xoşum gəlirdi. Gəldi, dedi ki, İmam Məhdəddə bir tarix müəllimimiz var, Habil müəllim. Habil müəllim deyir ki, indi mən kişi adıma deyərəm ki, hərbi məktəbə gitsin. Heç yadımdan çıxmır. Bizim müəlliməmiz vardı. Dükova idi familiyası. Hər birimiz ondan çəkinirdi. Çox savadlı müəllimə idi. Bizə dərs keçərkən biz diqqətlə qulaq asırdıq. Öyrənməyə çalışırdıq. Öyrənməyənlər də vardı. Çünki onlar bilirdi. Onların arasında məhz Polad Həşimov var idi. O biraz mürgüləmişdi. Bir dəfə onu məhz həmən müəlliməmiz Dükova qaldırdı ayağa, dəvət elədi lövhəyə, lövhədə məsələlər verdi ki, indi Polad yaza bilməyəcək, həmən müəllimənin əlinə imkan düşəcək ki, ona müəyyən cəzalar versin və bir dənə məsələ verdi, həll olundu, iki dənə, üç dənə və məsələni verərkən də, onu qaldırarkən öncədən bunu dedi, heç yadımdan çıxmayın. Ey, Malik, idi suda və Polad bu məsələləri həll etdikcə biz hər birimiz qürurlanırdı. Biz Poladın savadını o qədər bilirdik, amma bu qədərini də bilməzdik ki, Polad yuxudan oyanıb bu məsələləri həll eləyər. Və Polad bu məsələləri həll elədikcə müəllimə sanki biraz da hiddətlənib növbəti çətin məsələni verirdi. Və o çətin məsələni verdikcə də Polad da daha da hünərlənib onu daha tez həll edirdi. Və heç yadımdan çıxmır ki, axırıncı məsələni lap mürəkkəb şəkildə verdi. Polad onu tez bir zamanda həll edəndə həmən müəllimə çönüb Polada bax, bu qaydada dedi, rus dilində. Bayaq malçik deyirdi, indi artıq, ey, snoçik, şto ti patriyal azdiyiz? Yəni, burada nə itirmisən? Çox yaxşı, savadlı insan idi. O qədər oxuyurdu ki, nə vaxt girirdin otağına, kitab əlində bir dəftəri var idi. Bu qalanlıqda bir dəftər almışdı ona. Bizim hər birimizə də o dəftərdən aldırmışdı. Hər axşam 8-də düzürdü bizi, hərəyə bir sual verirdi. Ki, sabah axşam 8-də cavabı ilə bir yerdə olursunuz burada. Demək olar ki, onun vaxtında biz hərb sirlərinin 90%-ını ondan öyrəndik. Döyüşlərdə cəsurluğu, qorxmazlığı ilə ad qazanan generalı hər kəs ölümsüz kimi qəbul eləmişdi. Güllə keçirməz, adı kimi Polad olan Həşimov həmişə öndə əskərlərinin yanında olardı. Zabitlərini həddini artıq çox istəyirdi. Elə oldu ki, postlar alındı, artıq bütün ordu bilir. Mən gecə təminat üzrə mavin idim taburda. Bir gecə ona onlara yemək aparmışdım. Getdim, soruşdum hərbi hissə komandirin, əskərlərə də çadır qurulub, hamı yatıb. Soruşdum hərbi hissə, hara baxdım, görə bilmədim. Hərbi hissə komandiri haradadır? Dedilər deyə orada yataq kisəsində. Gəldim ki, yeri 40 santı dərinliyində qazıb, yataq kisəsinin içində yatıb, yerdə, çöldə. Çinindən sirkələdim, cənab polkovnik qalxdı, dedim, yemək gətirmişəm, çay gətirmişəm. Dedi ki, çay vermə. Aldı iki stikan çay içdi, dedi, bu hər şeyə dəyər. Bir bayramı görmədim ki, hansısa istəyir ordunun bayramı olsun, istəyir digər bayramı olsun, o insan evində keçirsin. Bütün bayramları ən çətin postlar deyilsə orada olardı. Orada əskərlə bir yataqxanada, bir kazarmada, sığınacaqda yatardı, hansı ki 8-10 nəfərlik bir balaca yer idi də, gələrdi orada yatardı. Bir dəfə də deməzdi ki,
Mən hərbi hissə komandiriyəm. 2016-cı ilin aprelində Talış qəsəbəsi uğrunda gedən döyüşlər zamanı Polad Həşimov yaralanır. Aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə mükafatlandırılır. Uşaqları çox ora-bura zəng elədim, mən qaydım ki, bunu heç olmasa dedim, zəng elədim axırı uşaqlar. Dedim, mən gəlim də, gedim, dedi, bəlkə xala sən hara, ora səni kimdir bıraxam. Dedim, onda mənə düzün deyim, görüm pulda nəyəsə olub, dedi, vallaha, billaha heç nə olmayıb. Dedim, onda telefonu verin pulu da. Bir dəqiqə, bir dənə mama sözün desin, onda inanacağım, yoxsa inanmaram. Telefonu verdilər buna. O, mənə mama deyəndə o qədər çığırıb bağırmışdı ki, mən onun səsini başa düşə bilmədim, səsini eşitdim. Ayrı dilədim ki, Poladın səsidir. Ancaq səsi tamam boğazı tutulmuşdu, danışa bilmədim mən onu. Dedim, hə, ana qurban, eybi yox, heç bir səsimi eşitdim, salamat səmi, dedi, hə. O, qısa bir zamanda, 5 gün ərzində aparılan döyüşlərdə Polad öz qəhrəmanlığı ilə, öz bacarığı ilə, öz biliyi ilə, öz savadı ilə, öz igidliyi ilə seçilərək hamı üçün örnək olmuşdu. Aprel döyüşlərində də onun yanında olanların dediyi söhbətlərinə görə həddindən artıq çox şücaət göstərib. Demək olar ki, Talış yüksəkliyinin alınmasında onun xüsusi rolu olubdu. Bir korpusun qərargah rəisi tankın üstündə irəli gedirsə, bu elə belə şey deyil. Həmən şeyi Tovuzda da elədi və çox təəssüflər olsun ki, burada amansız ölüm onu tez yaxaladı. Ötən ilin iyun ayında Polad Həşimova general-mayor ali rütbəsi verilir. General bu sevindirici xəbəri ilk anası ilə bölüşür. General rütbəsini alanda mənə zəng zad eləməyib. Biz ömründə ona zəng edib, ona danışa bilməzdik. Həmişə onun telefonu bağlı olurdu. Özü beyninə düşüb, lazım yəndə özü zəng edib, danışırdı bizimlə. Fikirləşdim Allah, bir gün ayın 26-sıdır. Görün Polad hardadır, bir gün nə zəng eləmədi, nə mən zəng eləyirəm, çatım, gördüm. Gün ortaya üstəydi. Təsəvvürlə ki, saat 3 olardı, təxminən 3 olardı, qapı döyüldü. Qapı mən açan kimi general paltarı vermişdir, bir dəskəsini. Belə mənim gözümü qabağına tutdu, qaldırdı mənim. Mən onun üzünü görmədim, uşağın üzünü, ancaq paltarı tutdu qabağıma. Gördüm paltarın üzünə, mənə deyir ki, onu görsən, nə gətirmişəm. Dedim, nə gətirmişəm, dedi, mənə general rütbəsi verdilər. Bir də bu paltarı verdilər, sən gətirmişəm ki, sən paltara baxasan, mən indi gedirəm. Dedim, atəm, yox, bir yarım istəkən çay içdi, yox, maşın aşağıda gedirəm. Oradan gəldim ki, səni görüm, gedim. Yarım istəkən çay içdi. General rütbə salonu sonra evimizdə. Paltarını göstərdi mənə, durdu, götürdü, çıxdı, gedirdi. Mən sevindim, mən onu tutdum, paltarın sığal çəkdim, öpdim, özünün başına sığal çəkdim, öpdim. Ali rütbəni, general rütbəsini almışdı, hər birimiz sevinirdik. Hər bir qardaşımız bizim tağımdan olan Sərdar qardaşımızın oğlunun xeyir işiydi, ora yığışmışdı və hər birimiz sevindi ki, Polad qardaşımız da iştirak eləyəcək bu toyda, bu mərasimdə. Gözləyirəm ki, Polad qardaşımız gələcək bu ali rütbəyə, kaş görəm onu, kaş mən də görəm. Hər birimiz arzusundaydıq qardaşımızı görməyə və bir anlıq birdən dedilər, Polad gəlib. Polad gəlib, gözüm Polad axtarır ki, mən də görəm. Hər zaman zarafatımız vardı, bir-birimizə zarafat edərək bir-birimizi çağırırdı və Poladı gəzdiyim an birdən arxadan kimsə mənə əlinə toxundurub, bir də çevriləndə baxdım ki, Polad Həşimovdur. O, dostlarını, qardaşlarını məhz bax belə axtarıb, sevinib, ikimiz də gözyaşı tökərək qucaqlaşıb və mən onu təbrik elədim. Ali rütbə alması üçün, qardaşımı gördüyüm üçün. Uşaqları neçə ildən sonra, 20 ildən, 27 ildən sonra uşaqları birdən-birə hamını bir yerdə görüb, şəkil çəkdirib onlarına, deyib, gülüb, danışıb, toyda şən iştirak edib. Siftə görəndə bu uşaqların hamısını sevincdən ağladı. Səngərləri öz əli ilə qazırdı. Külünk əlində, o hərbi hissəyə qayıdanda, geri qayıdanda. Təsəvvür eləyə bilməzdiniz ki, onu görən təsəvvür eləyə bilmirdi ki, o hərbi hissə komandiridir. Əllər yara,
külünç vurmaqdan, dodaq, üz yanıb para-para. Yəni, həddindən artıq özün düşünən insan deyildi. Torpağa, hərbə hədsiz bağlılıq, hətta toyunu da təxirə salmağına səbəb olur. Atası da xəstə idi. Hamı da dirənib durub ki, deyilsin, onun uşağın birini evləndir, atası görsün da, atası xəstə yatır. Nəsə örgəndim, tapdım, özünü çağırdım. Dedim, atam qız universitetdə oxuyurdu Bakıda. Dedim, gəldi, apardım, götürdüm, göstərdim, dedim, bax, bu qızı mən sənə üçün istəyirəm. İndi gedin, öz-öz danışın, eləyin. Əgər bəyənərsənsə, mən deyib atasına, söz-öz razılaşarsınızsə. Bəyənərsənsə, mən deyib valideynlərinə xəbər verirəm. Ailələr bizi görüşdürdü. Mən dedilər ki, oğlan gələcək. Baxdım pəncərədən, gördüm bir çox səliqəli geyimdə bir oğlan dayanıb. Çox abırlı, həyalı bir adam oxşuyur. Aşağı indim, yarım saat danışdıq. Gördüm ki, bu insan çox yaxşı insan oxşuyur, amma sözlərində bir sir var, başa düşmək olmur, çox sirli danışır. Çünki hərbiçi idi, hərbiçilərə məxsus danışırdı. Ondan sonra yavaş-yavaş başladıq bir-birimizi tanımağa. Gəlib toy eləyən Mamette dedi ki, olmaz. Yay ayını mən toy salmışdım. Dedi ki, Türkiyəyə kursa gedirəm 2 aylığa. Getdik tezdən restoranı atqaz elədik. 2 aydan sonra gəldi sentyabr ayında. 2003-cü ildə sentyabrın 6-sı toy olub. Yani öz toyunda o qolunu qaldırıb oynamayıb biraz. Yani o demək deyil ki, oynamağı, oynayanları sevmirdi yani. Sadəcə özünün xarakterində belə bir şey oluyor. Qətiyyən oynamayıb öz toyunda. Heç var ki, mən onu oynayan görməmişəm kiminsə toyunda. Toyunda mən indi bacısıyam da sevinirdim, qardaşım evlənir. Biraz daha çox aktiv olmağa çalışırdım toyda, hamıyla oynayırdım belə filan. Elə bildim ki, gördüm, birimi gözüm gözünə sataşdı belə, gördüm məni yanına çağırır. Elə bilirəm ki, qorxdum yaxınlaşmağa, deyir, bura gəl. Mən də qorxdum getməyə deyəcək ki, az oyuna filan belə şeylər deyəcək mənə, yaxınlaşmadım. Birdən təsadüfən yenə belə gözüm sataşanda çağırdı yenə gözünə. Yaxınlaşdım, deyir ki, elə özüm oynama gedicim, oynamayanlar o qədər var. Yəni o qədər diqqətli idi ki, oturduğu yerdən hamıya baxırdı ki, kimlər sağ oturub, məsələn, oynamaq istəyir ya oynaya bilmir. İndi olurdu da, adam çox idi toyda. Şahmatı kiçik yaşlarımdan oynayırdı, haradasa 10 yaşından filan şahmat oynamağa başlamışdı. Şahmata aid ilk kitablar alıb gətirmişdi özünə. Mən haradan maraq olmuşdu ona şahmat oynamağa. Şahmatda dama oyunlarını, məsələn bizim milli oyunumuz olan nərdi oynamağı çox sevirdi. Mənə də o öyrətmişdi onları. Səbəblə uduzanda indi hərdən olurdu da. Mən çoxunda mən uduzurdum ama qəbul eləmirdi uduzmağı. Uduzanda hirslənirdi, şahmatın altından, qutunun altından vururdu belə, figurları dağılırdı. İndi məsələn, görsəz o figurların çoxsunun orası burası qırıqdı. O hamısı ora yerə düşməkdən qırılmışdılar onlar. Təsadüfdən mi, ya nədən bilmirəm. Figurların arasında şah yox idi. Əskərlərsə şahsız taxta yol gözləyirdi. Daima əskərlərinin yanında öndə görünən generalın yeri şahmat taxtasında da boş qalmışdı. Çox yaxşı ataydı. Özün həmişə bizə sevdiyini göstərirdi. Həmişə qapıdan girəndə bizlə güləşirdi, boğuşurdu. Boks oynayırdı. Sonra yemək yeyəndən sonra bizlə şahmat oynayırdı. Bilgi yarışma, elmi yarışmalara baxırdıq, filmlərə baxırdıq, müzakirələr eləyirdi. Deyirim, ama yemeği tez-tez deyirsin. Çıx gəl, gələcəm bak, Allah qoysin. Deyirdim, İlham Polat, gec-gec gəlirsən, hərbi deyişim bilirəm ağırdı. Bir də mənə bir şey olan tək yük İlhamın üstünə düşər. Heç demə gələn ki, özündə bütün yüklərin İlhamın üstünə qalacaq. Mən bir söz deyim, sevdiyiniz insanlara daha çox o zaman ayırıb. Bunu deyərdim, bilmirəm. Yəni, fani dünyada hər halda
Bir gün gelen bir gün gidecek, o başka bir şeydi ama. Çetin. Tovuz döyüşləri. Azərbaycan geyini tarixinə daha bir şərəfli səhifə yazıldı. Müdafiə Nazirliyinin yaydığı xəbərə əsasən, döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələri ölü və yaralı olaraq 100-ə yaxın hərbi qulluqçusunu itirib. Eyni zamanda düşmənin bir neçə hərbi obyekti və texnikası darmadağın edilib. Axır 12-si, 14 gün oldu da deyilsin, 14 gün yenə. Elə bir mənə sıxılma, daralma, ürəyimdə halsızlıq, belə-belə şeylər gəlir. Ay Allah, bu nədir? Qaçıram bura, qaçıram bura. Çox daralma, sıxılma gəlir ha. Nə qədər ora-bura zəng eləyirəm, heç kəs telefonu açmır. Özünə zəng eləyirəm, telefonu açmır. Gəlinə telefonu zəng elədim, sonra eşitdim ki, güya telefonu suyun içinə düşübdür, işləmir. Bax, belə eşitdim. Ay Allah, bir də onu da gördüm ki, alim qarışdı. Birinci dəfə ayın 10-u danışmışıq biz onunla, iyulun 10-u. Ondan sonra əlaqə saxlaya bilmədik. Yəni, mesaj atırdıq onun telefonuna, zəng edirdik ki, bəlkə açıb baxa. Və sonra mənə deyiləm, orada onunla bərabər olan yoldaşların dediyinə görə, ayın 13-ü o əlini cibinə atır ki, telefonu çıxartsın, bizə zəng eləsin. Görür ki, telefon yoxdur. Çox təəssüf hissi keçirir, çox məyus olur ki, mən ailəyə zəng eləyəcəkdim. Yoldaşı ona təklif eləyir ki, mənim telefonumla elə, amma eləmir. Çünki onun öz ailə onun özəliyi idi, o başqa telefondan zəng eləməzdi heç vaxt. Ancaq mənim içimdə bu bir ağrı qaldı, yara qaldı ki, bəlkə də o axırıncı dəfə bizimlə danışa bilərdi ayın 13-ü, nəsə deyə bilərdi. Şəhid general Polad Həşimov haqqında söz yazmaq, doğmaları ilə söhbət eləmək olduqca ağır idi. Onun insanlığını, vətənpərvərliyini ifadə etməyə sözlər belə acizdi. Özünü, etdiyi saya gəlməz xeyirxah əməllərini gizli saxlayan təvazökar generalım. Əməllərinlə bizə örnək insanlıq dərsi verdin. Ulduz kimi ucaldığın səmalardan milyonların qəlbinə axdın. O qocaman vətəni ürəyinə sığışdırıb elə səssizcə sevdiyin torpağa qarışdın. Rahat uyu şəhidim, ruhun şad olsun.